Vəba epidemiyasından ölənlərin sayı artmaqda davam edir. Sudan Səhiyyə Nazirliyi ölkədəki son vəziyyətlə bağlı açıqlama yayıb. Açıqlamada vəba epidemiyasının ölkənin 9 əyalətində yayıldığı və ümumi yoluxma sayının 11.079-a yüksəldiyi bildirilib. Virusdan dünyasını dəyişənlərin sayı isə 348-ə çatdığı qeyd edilib. Sudanda iyun ayından təsirli yağışlar və daşqınlar vəba xəstəliyinin yayılmasına səbəb olub. Qeyd edək ki, Sudan hakimiyyəti avqustun 12-sində vəba xəstəliyini epidemiya elan edib. Müharibənin davam etdiyi və səhiyyə sisteminin effektiv işləmədiyi Sudanda epidemik xəstəliklərin yayılması insanların həyatını daha da çətinləşdirir.